Azərbaycanlı qanunu oğru, uzun illər həbsdə yatan Lotuqulu ləqəbli Nadir Səlifov Antaliyada qətli edilib. Yeni Sabah Türkiyə mətbuatına istinadən xəbər verir ki, o Antaliyada şam etdiyi yaxınları tərəfindən suiqəstə məruz qalıb. Lotuqulunun başından 4 qüllə yarasaldığı bildirilir. Bəzi məlumatlara görə o restoranda deyil, qaldığı oteldə, yatdığı yerdə vurulub. Kriminal aləmə yaxın şəxslər oğrunun artıq öldüyünü Bu digərlərdən morqa aparıldığını bildirilib. İlkin məlumata görə onun yaralanan şəxsdə yaralanıb və hadisə yerindən qaçmağa müvəffəq olub. Ancaq Antaliya dənizli yolunda polislər tərəfindən yaxalanıb. Baku Post Lotuqulunu öldürən şəxsin dostu, son dövrlər Nadir Səlifovun yaxın çevrəsində olan Xan Əhmədlinski olduğunu yazıb. 2018-ci ildə İstanbulda yaxalandıqdan sonra deport edilən Lotuqulu yenidən fərqli səbəblə Türkiyəyə dair araşdırmalar da fəaliyyətə davam edir. Nadir Səlifovun əzəli düşməni Rövşən Lənkəranskinin qətlinin indən önündən 1 gün sonra öldürülməsi bu hadsənin Rövşənin qisası kimi anlaşılması ehtimalını yaradır. Qeyd etdik ki, Rövşən Lənkəranski 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilib. 2000-ci illərdən Rusiyada başlayan kriminal razborka bu günə qədər tərəflərdən Otaribəzəlov, Nardaranlı Mirseymur Teyit Həsən sabrabatlı hikmət Rövşən Lənkərançkini və ən son Lotu Qulun apardı. Azərbaycanlı kriminal avtoritetlərin ölümündə Rusiya xüsusi xidmət orqanlarının barmağının olması da istisna edilmir. Qeyd etdik ki, həbsdən çıxdıqdan sonra güclənən Nadir Sərifov Azərbaycanlı kriminal çevrələrin xaç azad azadlırdı.